İzləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Bugün müşahidə olunan tipi meteoroloji proqnoz açıqlanıb. Bu barədə Massedaza Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən bildirilib. Sinoptiklərin tipi meteoroloji proqnozuna görə Afşaran yarımadasında atmosfer təzyiqinin yüksəlməsi fonunda xəzri küləyinin güclənəcəyi gözlənir ki, bu da bəzi meteor həssas insanlarda narahatlıq hissi yarada bilər.